Azərişıq və Azərenerjinin birgə təşkilatçılığı ilə qanvermə aksiyası keçirilib. Aksiya qana ehtiyacı olan insanların müalicəsinə dəstək məqsədi ilə təşkil edilib. Aksiyaya könüllü qatılan əməkdaşların sağlamlıq durumu Mərkəzi Qan Bankının həkimləri tərəfindən qiymətləndirildikdən sonra iştirakçılarına icazə verilib. İştirak etmək lazımdır, vacibdir. Birincisi, insanın sağlamlığı üçün yəni, tamadı olmalıdır. Sonra da hər kim məsələn, ehtiyacı olana dəstək olursa, kömək olursa, nə olur? Dəfələrlə olur, mən iştirak edirəm. Artıq ikinci dəfədə iştirak edirəm. Xeyrə vəsilədirsə, super. Yəni, əla bir şeydir. Yəni. Aksiyada 400-dən çox əməkdaş iştirak edib. Hər iki qurumun kollektivi bu cür aksiyaların keçirilməsini yüksək qiymətləndiriblər. Mən çox məmnuniyyətlə bu kampaniyaya qoşulmaq arzusunda oldum və bu kamerimə kampaniyası mən bilirəm ki, həm insanın öz sağlamlığına xeyri var, həm də ki, Respublikamızın qan bankında lazımı bazanın yaradılmasında biz də iştirakımızdan şərəf duyuruq. Mən tez-tez iştirak edirəm belə aksiyalarda. Yüksək səviyyədə təşkil olunub, hər şey normal gedir. Qan da verdik, hamıya da vururlar. Qeyd edək ki, belə qan vermə aksiyaları mütəmadi olaraq təşkil edilir.